Когда мы начинали снимать этот фильм про отца, про социального героя Азербайджана, где вспоминали моменты Первой войны Карабахской. Очень приятно. Похож на отца. Так говорят. Да. Очень взгляд хороший. Это мой сосед Гюльмир Налин. Это сын капитана Сафарова. Погиб в 92-м году, по-моему, если я не ошибаюсь, 14 мая. 15 мая в районе Зарослы. Это дорога от Лачина на Шушу. Аллах Рахмат. Аллах Рахмат. Хороший мальчишка был. Ну, пойдемте, Юнус Марин Саулы. Саулы. Мен бу оғланы гөзіне баханда, мен бу ұшағы мені görmüşəm, neçə ildir, 27 il bundan qabaq. Körpə uşağı idi. Anası əlindən tutub, Müdafiə Nazirinin qabağında o vaxtı mən gördüm bu uşağı. İndi 27 ildən sonra mən bunu görəndə uşağı, mən tanımasaydım da onun atasının gözləri mənim yaddaşımda qalıb. Это вот, Нахчеванск. Вот это только Нахичеванск, а все остальное это уже высшее военное училище. О гözler ki var idi, zabitin gözü. Это взгляд был воина. Взгляд воина, hansı ki o bilirdi hara gəlib. O bilirdi ki bir yol var. Ve müharibədə döyüş zamanında sen bilmiyorsan ki bir dakika yaşayasan, bir gün yaşayasan ya da yaşayasan bir ay, iki ay, üç ay, bir illerle yaşayasan. Ancak o dakika gözde olan взгляд никогда не забывается человек. Böyle çıkır ki bir gün yaşadı. O muharebede bir gün yaşadı. Ve bir günün yaşamağıyla 27 yıl benim yuhumdadı. Почему? Потому что он был офицер. Офицер – это настолько глубокое призвание. Это честь, высшая честь, которая есть у человека на свете – это служение народу. Тогда еще никто не знал, и мы даже представить не могли, что скоро начнется Вторая освободительная Отечественная война. Действительно, когда этот фильм мы снимали, когда начинали снимать, все время было такое ощущение, не скажу, что пораженческое, но все-таки незавершенное, что снимаем про отца фильм, и все равно не победили, все равно земли под оккупацией. Тогда мы только мечтали об этом, тогда и говорили, и Эльбрус Мельм говорил, что придет то время, когда, дай бог, мы попадем на те земли. Öz kitabımda yazmışam ki, Qarabağ dağlar bizi halaylayır. Siz yalanlayırsınız dağlar. Biz ya, ürəyimiz yanır. Qanla damarımızdan sızılır qanlarımız. Biz de dağlarla görüşmək istəyirik. Qarabağ dağlarına, Şuşa ilə. Opa. Gelmiş az kalıp Şuşan şehrine daha olmuşum. İnşallah Allah'ın kömeliğine bir gün, iki gün Şuşan tamaları. Cedrik yavaş yavaş kavala. Bizim işimiz hak işidir ve biz zafer çalacağız.
И вот сейчас, когда уже заканчивая снимать этот фильм, спустя уже более 2 месяцев после нашей великой победы. Шана алмышек цхырым. Все. Бюк фехарет ве гурур истиле. Бэян эдирэм ки, Шуша шэри ишхалдан азад эдилди. Это единение. Такое ощущение, что уже народ, наш азербайджанский народ уже совсем другой стал, совсем другие лица, совсем другие, другое понимание. Пришло понимание, что мы все вместе, мы действительно великий народ. Без разницы, какой национальности, кто живет в Азербайджане. Удины, лезгины, русские, азербайджанцы, татары. Наконец-то это произошло. Наконец-то мы забрали наши земли. Наконец-то справедливость восторжествовала. Наконец-то отец может спать спокойно. Вот и папа. Вечно останется ему 30 лет. Молодой офицер, капитан, который бросил все, жил в другой стране, приехал в трудный момент помочь. Сейчас я старше своего отца на 6 лет. А ему всегда останется 30. И, наконец, наверное, Рухушатта. И благодаря нашим солдатам, благодаря этой войне, теперь я считаю по-настоящему, что скоро я смогу посетить его настоящую могилу. Почему я не считаю это настоящей могилой? Потому что здесь он не лежит, так как он был без вести пропавший. Его тело в районе Туршу заросло, в Лачинском районе, около Шуши, 15 мая в боях. За это место он погиб. И сейчас, я думаю, уже скоро, когда все очистят нам от мин, и смогу посетить именно тот район, тот регион, где он воевал, где он провел свой последний бой, где этот один день войны, где его как раз и подстрелил снайпер, когда он пошел на помощь нашему подбитому БТРу. Hatirelerimizi yada salmak için güzel Azerbaycan oğlunun, vatanperver oğlunun baresinde senedli filmin çekilmesi elbette ki her bir normal insanı sevindirmelidir ve sevindirir. Biz de elimizden geleni, gördüğümüzü, tanıdığımızı yakin ki bildiririz tamaşaçılara. Аллах разу вас начался. Спасибо большое. Сейчас заходим. Пришли в школу, где учился папа. 10-я школа. Носит его имя. Они переехали сюда. Дедушка работал. Дедушка тоже зовут Азиз, как и меня. Работал, строил Джей Рамбатан. И вот 10-ю школу. В 9-м классе папа уже уехал. Пошел учиться в Нахчеванское училище. ...1992 il iyunun 7-sində Sumqayıt şəhərində 10 nömrəli məktəbə Cəlil Səfərov adı verildi. Və o ildən bu ilə məktəbimiz milli qəhrəmanın adını daşıyır, Cəlil Səfərovun adını. Və
Həmin bu ildən başlayaraq Cəlil Səfərovun adına layiqincə tədbirlər keçirilir. Mayın 15-i Cəlil Səfərovun anım günü qeyd olunur. Tədbirlərimizdə başqa qonaqlar da dəvət olunur və çalışırıq ki, həmin tədbirlər milli qəhrəmanımızın adına layiq keçirilsin. Gələn il Cəlil Səfərovun 60 illiyi olacaq. Çalışacaq ki, həmin ildə onun oğlu Əzizi dəvət edək və bir neçə qonaqlarımız da təşrif buyursunlar və mühtəşəm bir yubiley keçirmək fikrindəyik Cəlil Səfərovla bağlı. Отец был первым учеником этой школы, который погиб в боевых действиях в Карабах. Сейчас, спустя уже больше 28 лет, мы видим здесь на стене новых наших героев, новых шаидов в лице Пулата Ашимова, Анара, Микаила, Эмиля, Худаверды, которые учились в этой школе. Все молодые ребята. Hamısına gələ-gələ rəhmət eləsin. Cəlil Səfərov 1969-cu ildən 1977-ci ilə qədər Sumqayıt şəhər 10 nömrəli məktəbində oxumuşdu. 1977-1980-ci illərdə Cəmşid Naxçıvanski adına İbtidai Hərbi Liseydə oxumuşdur. 80-ci və 84-cü illərdə isə Vladikavkaz Zenit Raket Komandirlər Məktəbində təhsil almışdır. Təbii ki, Ali Təhərbi xüsusi təhsilini aldıqdan sonra leytenant rütbəsi ilə 84-cü ildən 1992-ci ilə qədər Qazaxıstanda müxtəlif yerlərdə, müxtəlif vəzifələrdə çalışmışdı. Hərbi müəllim işlədiyim dövrdə şagirdlərimiz böyük fəxrlə Cəlil Səfərovun həyatını öyrənməyə çalışırlar. Oğlanlarda, qızlarda böyük bir ruh yüksəkliyi yaradır, böyük fəxr hissi yaradır milli qəhrəmanın adını daşıyan bir məktəbdə təhsil almaq və özünü bu biruzə verdi bizim 44 günlük vətən müharibəsində. Bizim məktəbin 3 şəhidi oldu. Təsadüf deyil ki, o şəhidlərimiz sıravi əskərlər deyil idi. O şəhidlərimiz, 3 şəhidlərimiz biri gizli rütbəsində, biri baş rütbəsində, biri kapitan rütbəsində. Şəhidlərimizə aid olan Gülşədə Mirzə Cəlilin onların ruhunu əks etdirən şeiri yazılıb. Ölümün qolları güclü olsa da, vətən məhəbbəti güclüdür ondan. Bax, bu məhəbbətdir, aparan bizi. Ağır döyüşlərə, hər vaxt, hər zaman. И вот рисунки. Это такие карандашки зарисовки. Он же здесь оставил в Магадане с родителями. Вот это такой, такие зарисовки. У него же все ползло, короче. Да, я думаю, что это просто уже от времени. Они стерлись. Карандаш. А это портретные рисунки. Ты же тренировался? Да, да, да. Это просто такие вот. Из учебника. Как лица рисовать. Müəllimlərimizin dediyinə görə çox istedadlı gənclərdən biri olmuşdur. Özündən şeirlər deməyi bacarırdı, vətənpərvərlik ruhundaydı. Hər dəfə öz dostları ilə, yoldaşları ilə yaxşı münasibətlər qurmağı bacarmışdı. Cəlil Səfərovla həmişə fəxr etmişik. Yəni, bizim məktəbimizin belə bir yetirməsi var, belə bir yetirməsidir. Cəlil Səfərov bizim məktəbimizdə elə bir yol qoymuşdu ki, və bu yolu bütün şagirdlərimiz davam elətdirirlər. И в Грузии, в нашем селе, родовом селе Лежбеттен, Мартынского района, тоже стоит его памятник. Дед построил памятник героям Великой Отечественной войны. У нас в семье очень много тоже погибших было в Великой Отечественной. Дед сам воевал в Сталинграде, был ранен, попал в плен, бежал с плена. Потом посадили за то, что сбежал с плена. Ну, вы знаете, в советское время так было. И рядом же с этим памятником героям Великой Отечественной войны и памятник отца. Rüfət müəllim, Məhərrəm müəllim, çox sağ olun ki, gəlmisiniz.
Biz bu sərhədli filmi Papa haqqında çəkməyə başlayanda hələ müharibə başlamamışdı. İndi isə zəfərli qələbə çaldıq və ilk növbədə yenə də sizi birinci müharibənin veteranları kimi, qaziləri kimi sizi ürəkdən təbrik edirəm. Gözünüz aydın olsun. Çox sağ olun. Sizin də qisasınız alındı bu müharibədə. Qaydaq birinci müharibəyə. 92-ci ildə mayın 1-də təxminən Papa atam Qazaxıstandan gəlib Azərbaycana müharibədə iştirak eləmək üçün və səhv eləmirəmsə birinci düşür Müdafiə Nazirliyinə. Ondan sonra bilmək istəyirdim, necə belə oldu ki, siz cəbhədə bir yerdə görüşdünüz, səhv eləmirəmsə siz cəbhədə tanış olduğunuzmu, nazirlikdə tanış olduğunuzmu, bu barədə bir məlumat verərdiniz. Çox sağ olun. O vaxt əlbəttə çox çətin idi, çünki ümumiyyətlə Azərbaycan ordusu təzə-təzə formalaşırdı. Yaradılırdı, Yaradılırdı. Ne to što formula, yaradılırdı. Yaradılırdı, belə deyək. Onun üçün ki, o vaxtı zabitimiz də çox az idi, şəxsi heyət. O vaxtı bizdə cəmi taburlar və bölüklər, özünü müdafiə taburları bölüklər idi. Zabit bir də deyəm, çox az idi. Əlbəttə ki, biz çalışırdı ki, başqa ölkələrdə xidmət edən zabitləri cəlb eləyək. Azərbaycanlı zabitləri. Cəlillə mən tanış oldum may ayında, 92-ci ilin may ayında mən təzə gəlmişdim ezamiyyətdən, NATO kurslarında oxuyurdum 2 həftəlik, apreldən mayın 5-i mən gəldim və mənim əlbəttə ki, əməliyyat idarəsinin rəisi kimi mən hər şeyi qeyd edirdim o vaxtı, ona görə mənim yazılarım var. Biriniz dəfə ayın 6-sında görüşdünüz də siz onlarla? Ayın 6-sı. 5-ində İtaliyadan gəldi, 6-sında görüşdünüz. Bəli. Mən yox idim orada. Birinci günündə, birinci gün gəlmişdi, təqdim olunmuşdu və ayın 6-sı, mayın 6-sı saat 8:36-da mən iclas keçirirdim. Bu iclasda iştirak edən bu zabitlər idi. Cəngir əlbəttə ki, Şuşada idi, ona görə da burada deyildi, amma Kapitan Səfərov görürsün burada yazılıb. Как мы с Жалилом познакомились? Он служил тогда в английском это называлось Высшее военно-ракетно-зенитное командное училище. Это уже Высшее военное училище. Высшее военное училище. Да, это курс, форма курсантов Высшего военного училища. Я жила в военном городке. Это был летный гарнизон. Отец был летчик у меня. Вот и по субботам, воскресеньям в клубе офицеров устраивали дискотеку. Вот, а курсанты из училища на дискотеку приходили. Так мы и познакомились с ним. Он тогда был на 4-м курсе, это был последний курс училища. Мы уже тогда решили, что мы будем жить вместе. Он уехал после училища на службу в Казахстан. Причем, вы знаете, он сам выбрал этот регион, Среднеазиатский военный округ. То есть он не пользовался популярностью, потому как тяжелые климатические условия там были. Но, знаете, Джалил, он хотел служить, карьеру строить. В хорошем смысле этого слова он хотел строить карьеру, поэтому он выбрал такой непростой военный округ. Вот это, похоже, фотография армейская. Он же в армии тоже отслужил. И это тоже фотография, это Казахстан, воинская часть. В сентябре он ехал, а в ноябре он вернулся в Энгельс. Причем он вернулся неожиданно. Он мне не говорил об этом, не говорил дату своего прилета, не говорил, что вот он собирается прилететь ко мне. Это было так романтично, когда он зашел в дом к нам совсем неожиданно для меня. На следующее утро мы пошли в ЗАГС, подали заявление, сыграли очень скромную свадьбу, у меня не было белого платья. 92-ci ildin yanvarında mən
əməliyyat idarəsinin rəisi təyin oldum dedi. Əmri verildi, bütün şəxsiyyətə əmri verildi fevral ayında, fevralın 1-də. O vaxtı belə deyir, əməliyyat idarəsi. İdarə deyəndə əlbəttə ki, bilinir ki, böyük bir nəsə bir bu. Amma təəssüflər olsun ki, orada biz bir neçə nəfər idik. Məhərrəm Cəhangirov, Rasim Muxtarov, Sarokin, Valeri, Mehdiyev, Ümumiyyətlə mülki tutuş adam çox az idi. Və ona görə də əlbəttə ki, çox çətin idi. Ondan başqa hələ biz onu da nəzərə almalı idi ki, siyasi məsələlər də var idi. Əlbəttə ki, mən bəlkə toxunmaq istəmirdim, onun üçün mən hərbiçiyim, amma təəssüflər olsun, bu siyasi məsələlər bizə müsbət təsir etmirdi. Əlbəttə ki, biz o vaxtı o döyüşləri fikirləşməli idik, amma görürsün, mən burada yazılıb. Verkhovna Sovet, telestudiya 60 nəfər, Prezident aparatı, Nazirlər Komiteti 100 nəfər. Biz neyi qoruyurduk burada? Prezident aparatının Nazirlər Kabineti. Ayın 6-sı, o Şuşa gedirdi, burada isə... Şöyle gedirdi. O çocuğu gedirdi, burada isə deyilir ki, o kadar adamı korumak lazımdı Bakıda. Bakıda. Söhbət ondan gelir ki, barba zavallaşdı. Da, barba zavallaşdı. Elbette ki, bu xal cəhbəsi öz işini görürdü. Ama elbette ki, bu qoşunlar olmalıydı Şuşada. Şuşada olmalıydı. Ama təəssüflər olsun ki, var. А после свадьбы он уехал опять в Казахстан, а я осталась в Саратове. Я тогда училась на 4-м курсе экономического института, мне надо было закончить институт. Это письма, которые он мне писал. Некоторые на адрес Энгельс, это где я жила. Некоторые... Лежбадин, это мы очень часто с детьми уезжали в деревню, в Марнеульский район, лето там проводили с детьми. Через месяц после защиты диплома я родила сына. И вот с 3-месячным ребенком я тоже поехала в Казахстан, где Джалил служил. Мы там прожили 8 лет в Казахстане. А потом, когда уже война началась в Карабахе, он взял отпуск, поехал сюда. Он понял, что он здесь останется в Министерстве обороны, в оперативном управлении на должности старший офицер, направленец ВВС ПВО. Вот. И уже, когда он приехал назад в Казахстан, мы уже понимали, что мы уезжаем, стали собирать вещи. Vətəni qorumaq üçün gəlmişdi Azərbaycana. İndi düşdü, əlbəttə ki, indi hərbi şey düşmədi, düşdü. Onun üçün ki, o hava hücumundan müdafiə qoşunların mütəxəssisi idi. Ona görə o düşdü, əlbəttə ki, bizim əməliyyat idarəsinə. Və mayın 8-i bizə məlumat gəldi, məruzə olundu ki, Şuşada vəziyyət çox ağırdır. İndi əlbəttə ki, müqayisə etməyə o ordunun, o vaxtı olan ordunun və bugünkü ordunun tamamilə müqayisə etməyə olmaz. Onun üçün ki, o vaxtı bir deyirəm mən ki, bizdə ordu yox idi, dəstələr. O vaxtı biz göndərmişdik Məhərrəm müəllimi. Elbrus Olucu göndermişti, təyin olunmuşdu 4-cü briqadanın komandiri və orada Laçındı, Vadlıdı, başqa Cəbrayıldı, Şuşa. 4-cü briqada aid olun və bu deməli, hərbi hissələri biz birləşdirməliydik. Ona görə Elbrus Olucu ora briqada komandiri kimi, Məhərrəm müəllim ora getmişdi, deməli, nümayəndə kimi, qərargahın nümayəndəsi kimi. Babu Tepeli de tutursan, Babu Tepeli de tutursan, bırakmıyorsun. Na, davay, davay, şey, davay, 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 Gəldik, çıxdıq Şuşaya, Rövşən Əşbərov qarşıladı bizi, gətirdi qərargaha. Biz məsələni araşdırdıq, dedi ona. Bütün komandirləri səhərsi gün yığdıq və mən orada çıxış elədim, təqdim elədim kombrigi.
Dedim ki, Elbrus Orucov akademiyanı tezə qutarıb gəlib, çox savadlı insandır, yaxşı zabittir. Bir dənə problemi var ki, o Azərbaycanca qüsurla danışır da, biraz da onu başa düşmək biraz çətindir. Amma elə bilirəm ki, vətən öncədir də. Əsas tapşırıq odur ki, bir-birimizi başa düşək və birləşək, bir ideya arxasında birləşək. Biz könüllü olaraq Rusiyadan böyük vəzifəli, rütbəli zabitlər atdıq onu hamısını. Ailəmizi götürdü, gəldi Azərbaycana. Və Azərbaycan dilini vətənlər bugünkü gündə danışa da bilməsəydi, 30 ildir, 20 ildir Rusiyadə yaşayan zabitlərdir. Gecə gündüz Rus dilində danışanlar. Biz birinci dəfə görüşəndə də Rus dilində görüşürdük. Mən pistolet, avtomatla və mənim yanında müşahidə edən kapitan Səfərov pistolet, avtomatla gəldik. Deməli, Laçına və Tursiyaya ki, baxı görə vəziyyət necədir? Biz bizi göndərmişdilər. Və bizdə məlumat yox idi ki, Şuşada indi vəziyyət necədir? Ona görə başqa rəisi göstəriş verdi mənə ki, mən gedim Qubadlıya, oradan Laçına və əlbət ki, Tursiyaya baxım, görüm vəziyyət necədir? Yol vurulurdu, toplarla vurulurdu yol. Erməni tərəfdən. Ermənilər vururdu yolu. Orada mən gördüm ki, bu həqiqətən zabit. Onun üçün ki, sürücü qaçmışdı. Sürücünü biz tapa bilmədik. Harası qaçmışdı, onu tapa bilmirdik. Amma kapitan Səfərov mənim bir yerdə əlbət ki, mövqə tutdu. Nu, biz topa qarşı əlbət ki, nə eləyə bilərik? Amma sonra sürücü tapandan sonra biz əvvəl ki, getdik yenə də öz, deməli, Laçın tərəfə. Oradan isə sağ tərəfdən ermənilər avtomatla, pulemetlə vururdular. Biz orada əlbət ki, indi mövqə tutub, Cəlil də, mən də, onun ki, başqa, bir nəfər də var idi, Gizir, Qubadlı hərbi hissədən. Orada biz cavabını verdik və gəldik Laçına. Təsəvvür edin ki, bu strašnı dirəvni, köynəkənd, strašnı, razruşını, xolad, atski, kruqom vsü qaridini. И это в этом сброду с Азербайджана прибывают те, кто хочет хоть что-то хочет сделать для Родины. И вдруг в подвале одного дома дверь открывается и заходит стройный такой, взгляд такой, пацан, и говорит, я капитан Сафаров. Диандер Рустин, значит, мен капитан Сафаров, все поворачиваются, что такое, кто такой, капитан Сафаров? Мы воюем против русских. И тут русский офицер, представляется, я капитан Сафаров. Инди мен де хэмэн забит, эшидэнде ши капитан Сафаров рэй, блядь, баштады тюрэмэ чи тэсэ дуэрэ. Янымда бидэн де олазак забит. Хансы чи забитин шэрэфи билэн оланды. 11 иди, 12 иди. Мэн гайтмалыйдым, ашки ветолор гёздирдим, мэн губадылда, мэн гайтмалыйдым. Вэ башка эрэйсэ мэрэзэ этмэлыйдым. Капитан Сафаров, гэзи мэнэ müraciət etdi və xahiş elədi ki, mən qalım. Mən dedim ki, olmaz pəs. Onun üçün ki, birincisi, sən belə deyək, motatıcı deyilsən, tankist deyilsən ki, orada ya da artilleriya ki, ümumiyyətlə, və sən məni müşahidə etməsin, mən tək gedib gəlməliyəm. O çox xahiş etdi ki, mən qalım burada, iki gün qalım, döyüşlərdə də mən istəyirəm, mən zabitə, mən istəyirəm, döyüşlərdə iştirak edim. Sonradan mən bildim ki, bu, deməli, Naxçıvansk adına hərbi məktəbi də bitirib. Dedim, yaxşı. Orada da məndə yazı gedir ki, ayın 11-i, 12-i, 2 günlük orada qalacaq və orada yazılmış ki, mənim üçün, onun üçün ki, gedmişdir bizdə, ancaq bu belə töz, burslat yox idi bizdə orada, o vaxtı gedməmişdi belə də, yay idi. Bir nəsə gəldim onun üçün, axşamlar soyuq da o tərəflər. Xahiş edir ki, onu göndərik. Dedim, yaxşı göndərirəm. Belə otduq с твоим отцом. Я ему задал вопрос, ну расскажи о себе. Он говорит, я закончил зенитно-ракетное училище в Энгельсе, в Саратове. Я говорю, так мы почти с тобой земляки. Он говорит, как земляки? Я говорю, ты знаешь, ты когда говоришь Саратов-Энгельс, а я закончил в Уральске школу среднюю. И когда я узнал зенитно-ракетное училище, я говорю, а ты что сюда приехал-то? Твое место там в Баку? Он говорит, нет. Я приехал сюда воевать. И вот это слово «воевать»
ассоциировался его, у него с таким понятием, что не могу сидеть. Bu siyahıda bu brigada komandiri ve orada olan zabitler ben siyahını yazmıştım ve 6. kayış edilmişti onu görürsünüz ben yazdım sonra pozdum istemirdim ki kalsın yine de tecid ne? Görürsünüz ben aşağıda yazdım kapitan Seferov 2 günü aynı 13-15'i böyle şeyler de getirmeliydim ama böyle oldu ki bu gün meselesi 2 güne bir gün ərzində şəhid oldu. Vətənpərvər bir zabit, insan şəhid oldu. Мы познакомились с ним. А в это время шел бой в районе Зарослы. Там наш танк, который нашел разведку, подорвался на минах, и его окружили армяне. Батар был или танк был? Нет, это был танк. Hemen o tankın üstünde zabitler oturup askerlerle kabağa gidende Zaraslı'nın etrafında düşmüşler mine. Laçın Şuşa gelen yolda. Ve o vaxtın gidip on dalıyla gelen olanlar ki gitsinler tankın içinde ekipajları xilas eləsinler. Bu vaxtı sağ taraftan elə bir ki büyük kirs, belə dağ var. Onun döşündən güclü belə atışma başladı ermeniler akası gecelerle sızıblar və sızıblar gəlib Köynə kəndin ətrafında bizim qoşunlarımızı mühasirə almaq məqsədi ilə çıxmışlar o dağlara. Onun dalınca gedən oğlanlar ki, gecəsində 777-də düşdülər ateşin altına. Onlar da hələk oldular və biz yuxarıdan, dağlardan gördük ki, aşağıda cüzdü atışma gedir. Şuşadan çıxan könüllü dəstənin bir hissəsi başda qurban adında belə oğlan, çəşvətçi qurban. Tofiq Oğuz'un dəstəsindən 6 nəfərlə dedim ki, siz tankın döşü ilə durun və düşək aşağı o meyitləri yığaq və tankın net oradan xilas eləyə ekipajları. Bu vaxtım sənin atın, kapitan Safarov gördüm ki, əlində avtomat qaça-qaça gəldi bizim yanımıza. Ay, sən ara gedirsən, bu, o qayda dedi ki, я не могу оставаться в стороне, я должен пойти. Я хочу пойти с ними вместе. На когда мен он хаше дедим, что сан забит сан дедме, моночи бнет ПВО. Вот где зенит ракетным, где бнет в любой. Где мой? Нет. И вот я запомнил его взгляд. Этот взгляд был мужчины, который пережил такой стресс, когда видел, как гибнут внизу в ущелье у Салатын Чорпи наши ребята. Он спустился. Вместе с этими 7 человек, Курбан, рядом с ним, и вот капитан Сафаров. Мен УАЗа чуенда шага, бизи вырдлар УАЗа дағытлар, УАЗым сүрішті гэлді. Чөрпенің янында, элепші сақ тарафта, кабак цайхана улып, емейхана шимі цайхана янында. О машин гэлді, дәйді двара, ва бізі дварда сақлады, пүшедзей дөрмет өрсен. Машины вұранда сон. Янымдан танк чешті, Витька Барвинның танкы чеченде, кабакда Qabaqda. Həmən o uşaqlar da tankın döşü ilə girdilər elbisi dağın döşünə. Güclü atışma orada başladı. Minamiyotla, granatamiyotla, yuxarıdan, dağlardan. Mən düşdüm masiriyəm. Tank qaldı qabaqda. Bir-birimizi nədir, müşahidə edə bilmirdi. Biz bir-birimizi də nədir, himayə edə bilmirdi. İqada mutlamatçıya içi atıstırıyorduk. Və törəyəmə uvidili, şəhə gəldi gördü ki, tank daldala arxaya gəlir. Daldala gəlir. Tankın üstündə 3-4 dənə meydidi yaralı oğlanı. Tankın da elə bir şey hissəsindən əlin saxlayan, əlinə saxlayıb yavaş-yavaş yaralı qurban gəlirdi. Gəldi bizə bir 5-10 metrə çatanda cüdi çatmadı, yaralı qurban yıxıldı yerə. Tank gəldi, dayandı bizim yanımıza. Və dayananda gördü ki, tankın nə qədər o prikselləri var, ondan sonra o şey trimplekslər var, hamısı deşi-deşidədir. Dəyəcə, onlar mümkündür və ekipajın komandiri lükü açıb, o mexanikanı tapışıq verir və daldala qaydırlar, döyüşdən çıxırlar. Və o vaxtı saxladıq, Vitka barmin çıxdı, dedi ki, qalan uşaqlarını, dedi ki, qabaqda qalıblar. Qalıblar, sürücüb, görmür hara gedməyə, mən məcbur oldum, çəkilir ki, bu tərəfdən xilas edəm. Və kapitan Safarov deyə, on qırıb, ranəni ləjit tam, okla tanka. Qaq ləjit tam?
Он говорит, раненый, и вот Гурбан раненый. Yanımda olan Tebriç, sürüne sürüne gittim de Gurban'ı getti. Ve Gurban'dan gördü ki, Gurban da iki yerden cülle yarasıdır. Soruştu ki, kalan oğlanı, dedi ölen öldü ve kapitan Safarov qabağda tankın sağ tarafından yaralı ve kalıp şey, dərən yanında. Açır orada. Gene de bu Rus ekipajlara, Barmina da xayiş edildi ki, Vitya, sen qabağa gir, biz senin arxında gerek o kapitan Safarov'ı çıxardaq oradan ve oradan da imkan etsin uşağı ekipajları çıxardaq. Roşan Akpirov öz BMP ile bizimle başladı himayelemeye, poddeşka vermeye. Tebriç ve ekipajlar qabağa gidip o hemen kurbanı koydular tankın üstüne. Elə pavarota çatanda tankın tankla vurdular granatomiyotdan bakı paktatlar. Bakı narojna bakı paktandı. Daldala çıxdı tank. Dedi gedə bilmirəm. İçin cüzdü vurdular. Dedim mən də gözümlə gördüm ki mümkündür. Döyüş haftası gedirdi. Saat 5-əcən təxminən 5-əcən biz aşağıda qaldıq. Havalar uşa qaralandı. Biz yavaş-yavaş döşüklə gəldi çıxdıq. Çıxdıq Çöynə kəndinin ətrafına. Ve orada bunu gerar kabul edin ki, karanlık düşen kimi bir tane reyit dəstəsinin uşaqlarıyla Ganizade, o sağ salamatdır indi Ganizade, Ganizade dəstəsiyle biz düşəcək aşağı ki, o uşaqları oradan xilas edilir. Ekipaj, tankın ekipajı, bir de kapitan Safarov. Karanlık düşəndən sonra Çerşət qrupu aşağı reyiləndə bir tane yaralı əskəri gətdilər mən yanıma. Gətdilər mən yanıma ki, bu ekipajın sürücüsüdür. Tankın sürücüsü eşidəndə ki, sən nə tər yaralı, dedi ki, mən orada sürünə-sürünə çıxdım tankın içindən. Dedim, bəy yanında kim vardı? Dedi, komandirimiz, tankın komandiri, leytenant orada idi. Ondan sonra dedi ki, mən tanımıram, bir dənə Rus kamuflajda olan zabiti mən gördüm orada. Və keşfət dəstəsi biz göndərdik ki, geçsinlər, oradan çağırsınlar. Zaur Mamedov gəldi, məruz elədi ki, canab komandir, meyitlər yoxdur orada, tank vurulub. Qalıb yerində meyitlər yoxdur. Heç kimi tapa bilmədi. Və Zaur Mamedovun yanında olan kəşfiyyatçılar təsdiq edirdi ki, heç kimi biz tapa bilmədi. Ermənilər orada ola bilib. Biz gənədim, o yaralı oğlanı getdi, orada da uzanmışdı, otaqda yerləşdirmişdi ekipajı, sürücüsün, tankın sürücüsün. Soruşluq ki, sən nə bildin ki, orada qalıb orada gördün, dəqiq gördün ya yox. Dedim, mən yaxınlaşdım. İstədim onu darıqdan aparım, gördüm ki, soğudu, dolayısıyla uşa kesinib. Mən cüdüm çatmadı onu çağırmağa. Elə bildim ki, yaralıdır, mən onu çağırda bilmədim. Səhərsi günü, biz əks süzümə keçib planımla hazırladıq. Bu ayın 15 idi, yox 14 idi. Sən nə xalq deyirsən ki, 10-da. Onun üçün 14-də birdən Amon dəstəsi, Roşan Cavadovun dəstəsi köyünə kəndi tərk edilədilər. Və birbaşa olaq kanola minib, maşınla, kolonla Bakı istiqamətdə yürüşə hazırlandı. Mən gəldim, Amiraslanov adında oğlan vardı. Dedim ki, siz nəyə görə çıxırsınız döyüşdən? Qayıt edir ki, Bakıda çevirişdir. Bakıda çevirişin qarşısını almaqla bizə əmir verilir ki, biz hamımız qayıtmalıyıq Bakıya. Biz burada Qarabağ gedir, onlar Bakıda. Ayın 14 idi. Dağlarda döyüşən oğlanlar gördülər ki, kolonlar hamısı birbaşa Laçin tərəfindən yürüşür, başladı da yenməyə aşağı. O reyd dəstəsi, Qanizadənin dəstəsi qaldı dağlarda, böyük kirsinin üstündə sağ tərəfdə, sol tərəfdə olan o reyd dəstəsi, o da çıxdı. Komandir şəhid olmuşdu, komandiri götürdülər, dedilər ki, biz döyüşdən çıxırıq, komandirimiz hələ çox, biz Bakıya gedirik. Birbaşa başladılar, panika yaratdılar və çıxdılar. Qaldı bunda Köynə kənddə 30-40 nəfər 777-nin o xüsusi təyinatlı dəstəsinin 20-25-nin, təxminən bir 30 nəfər qaldı əsgər zabitlər və oranın arasında Elçin Mamedovun dəstəsindən Roşan Akberov, rəhmətli Mayor Sadıqov, Arzu Sadıqov qalmışdı. Mən idim orada, yanımda da İlqar Mamedov. Həmən İlqar Mamedov hansı ki, brigadanın, 704 brigadanın təyin olmuşdu kəşfiyyatçı. Və onu xayiş edirdi ki, gəlin zabit dəstəsi yaradaq, düşək aşağı və o atıq oradan çıxarda bilər. O şey zabit idi. Elə biz o yolun ətrafına, döşünə çıxanda gördük ki, yenə də döyüş başladı. Axşam acan bizim başımız qarışdımdır o döyüşə. Hələ ki olanlar oldu, yaralanlar oldu. Və qaranlıq düşəndən sonra
O vaxtı bizim yanımıza gəldi rəhmətli Çingiz Mustafayev. Həmən o Çingiz Mustafayevin axıncı çəkilişləri biz o döyüşdə atom dalıcından gedəndə biz çalışdıq ki, gedə. Rizvan Mamedov, o sağ salamatdı, İlgar Mamedov salamatdı. Bunlar hamısı gözü ilə görən ki, bəli, bizim imkanımız olmadı, gücümüz çatmadı ki, düşək, həmən orada atom etkilas edək. Allah rəhmət eləsin həm papaya, həm bütün şəhidlərimizə. Сейчас, doğrudan da, я уверен, что ruhu şaddır, Şuşada, Laçında, ruhu orada rəqs eləyir. Ну, там стилизованы ваши ребята.